Salam değerli Hüseyin TV izleyicileri, her birinizi hoş gördük. Sizinle siyasi blogger Orxan Ağayevdir. Bugünleri ülkede İlham Əliyev islahatlara başlayıb. İlham Əliyev xalqa nümayiş elətdirmək istəyir ki, bəli, mən korrupsiyonerləri həbs eləyirəm. İndi gəlin sizinlə məntiqlə düşünək ki, İlham Əliyev nəyə görə bu addımları atır? Bilirsiniz ki, 44 günlük müharibə dövründə Azərbaycan büdcəsi, Azərbaycan dövlət büdcəsi xeyli sayda silah-sursat alıb və büdcə bomboşdur. Və bu yandan da məmurlar ölkə büdcəsini talan eləməklə məşğuldurlar. Səlim Müslimov 2 ildən sonra korrupsiya əməlinə görə güya həbs edilib. İlham Əliyev İddia edirlər ki, Səlim Müslimov 1 milyard büdcədən pul mənimsəyib. İlham Əliyev, Səlim Müslimov 1 milyarddan da artıq pul mənimsəyib büdcədən. Bu bir. Səlim Müslimovun Azərbaycanda, belə deyək də, yaşayış obyektləri, Azərbaycanda otelləri, restoranları, Avropada, lap olsun, belə deyək də, İspaniyada oteli, şərab zavodları, İtaliyanın özündə şərab zavodu. Məgər siz bunları bilmirsiniz? Bəs necə olur ki, 2 ildən sonra bu adam həbs edilir? Dünənləri də Ziya Məmmədovu aparmışsınız DTX-ya. Bəli, indi də Ziya Məmmədov öz evindədir, eşiyindədir. Və Ziya Məmmədovun belə deyək də, bu xalqdan oğurladığı milyardlar və onun oğlu İngiltərədə biznes sahibidir, İngiltərə vətəndaşıdır. Amerikada deməli, oğlunun şəxsi binaları, otelləri, restoranları, kazinoları. Bəs Ziya Məmmədov niyə həbs olunmur? Bəs deməli, keçmiş DTX rəisi neydi adı? Yadımdan da çıxdı. O niyə həbs olunmur? Hə? Sual edirəm də İlham Əliyev. Sən deyirsən ki, Eldar Mahmudov, DTX rəisi. Eldar Mahmudov niyə görə həbs olunmur? Eldar Mahmudov Azərbaycanda pambıqla baş kəsirdi. Və onun biznesləri neyinki Azərbaycanda, neyinki Rusiyada, Avropada, Amerikada, İngiltərənin belə özündə, onun evladlarının villaları, nə bilim, yaşayış obyektləri, zavodları, fabrikləri var. Və bu pullar hardandır Eldar Mahmudova? Ya da olsun, bax, bugünləri hal-hazırda vəzifədə olan insan, başnazir, adı başnazirdir, o əylən, o yerdombalanı, bax o. Ünləri Eldar Mahmudovun şəriki deyilmi? Hə? Onların bir yerdə restoranları var. Ünləri, belə deyək, Ramiz Mehdiyev. Ramiz Mehdiyevin milyardları var. Onun arvadı Galina'nın, erməninin milyardları var. Şəxsən Berlində Ramiz Mehdiyevin villası var. Amma gizli saxlanırlar. Heç kim bilmir ki, hardadır. Eləcə də İlham Əliyev, sənin villan var, sənin qızlarının villası var. Hələ tək sizə Berlindən danışıram. Yaxşı. Güya ki, sən bu korrupsiyonerləri ifşa edirsən, güya sən bunları həbs edirsən və 6 aydan sonra, belə 1 ildən sonra yaşla əlaqədar bunları həbsdən azad edirsən. Hardadır məntiq? Hardadır logiya? Və bu məmurlardan alındığı pulları xalq görürmü? Xalqa yatırım eləyirsənmi? Bəlkə ölkədə uşaq pulunu bərpa eləmirsən, mənim xəbərim yoxdur. Bəlkə bu xalqın xəbəri yoxdur. Bəlkə şəhid analarının, şəhid ailələrinə yardımlar olunur, bizim xəbərimiz yoxdur. Bəlkə qazilərimizə yardım eləyirsiniz, bizim xəbərimiz yoxdur. Bəlkə onları pulsuz əməliyyat elətdirirsiniz. Kiminsə protez lazımdır, bəlkə onlara protezlər alınır. Bəlkə Azərbaycan xalqının
Mənim xəbərim yoxdur. Bəs bu günləri vilayət Eyvazovun deməli belə deyək də Daxili İşlər Nazirinin villaları Bakının mərkəzində, otelləri Bakının mərkəzində, eləcə də Nabranda. Bəs sən görmürsən bunları? Necə olur? Mən 6000 kilometrdən bunları bilirəm. Sən Bakıda yaşaya-yaşaya, bunlar sənin düz burnunun altında ola-ola, sən bunları bilmirsən, sən bunları görmürsən. Necə olur ki, bəylər Əyibovun, belə deyim də, o Robert var, o Robertin milyonları var, milyardları var. Dünyada, hər bir ölkədə, dünyanın hər bir nöqtəsində bu adamın obyektləri var. Bu adamın şəxsi biznesi var. Necə olur, hardan qazandılar bu pulları? Bunlar gələndə Bakıya, bunların əyninə giyinməyə şalvarları yox idi. Necə oldu bu? Necə oldu bu? Necə oldu bu? Bugünlər Azərbaycanlılar öz balalarını yedizdirməyə yemək tapmırlar. Bugünlər Azərbaycan xalqı ac vəziyyətdədir. Günləri korrupsiya o qədər baş alıb gedib ki, Azərbaycanda. Siz günləri bunun başında dayanırsınız. Və xalqa cırıq üşdüyü kimi bunları soxuşdurmayın ki, siz kimisə həbs edirsiniz. Çünki ölkədə birinci korrupsiyoner məhz sizsiniz İlham Əliyev. Məhz sizin ailənizdir. Məhz sizin evladlarınızdır. Çünki əgər Mehriban Əliyevanın dəyəri milyardlarla ölçünən villası Fransada Eyfel gülləsinin düz yanında yerləşirsə, adı da Azərbaycan belə deyək də Azərbaycan dərnəyi gedirsə və ora heç bir Azərbaycanlı buraxılmırsa, yəni, Hüseyin TV kanalında həmən video var. Mehriban Əliyevanın villası polisdə. Bu bizi məmurları nə deyəcəksən? Sən əgər ölkənin dırnaq arası ikinci vitsi prezidenti, yəni səndən sonra ikinci adamı sözü keçirdə bilmirsənsə, sən əgər öz evladlarını korrupsiya ilə bağlı ipini yığa bilmirsənsə, sən heç vaxt məmurların ipini yığa bilməzsən. Çünki Azərbaycanda hər bir məmur, Azərbaycanda hər bir məmur Azərbaycan xalqının evinə girib, onun pulunu uğrayıb, onun cibinə girib, onun axırıncı centini uğrayıb. Çünki bu məmurlar səndən baxıb, İbrət götürüb və ona görə də bu xalqı əziblər, tapdalayıblar. Və bu günləri Azərbaycanda ərzaq bahalaşır. Azərbaycanda kommunal bahalaşır. Azərbaycanda su bahalaşır. Azərbaycanda benzin yanacağı bahalaşır, dizel yanacağı bahalaşır. Və bu o deməkdir ki, gələcəkdə Azərbaycan xalqının vəziyyəti daha da ağır olacaq. Və bu günləri o insanlar ki, 30 manata gedir, 30 qəpiyə, üzr istəyirəm, 30 qəpiyə gedib büyürlər çörəyə alırlarsa, sabah onu ala bilməyəcəklər. Sabah o daha böyük faizdə olacaq, sabah olacaq o 50 qəpiy. Büyürləri ölkə vətəndaşı nəqliyyatdan istifadə edirsə, 30 qəpiy verir gediş haqqına. Sabah o olacaq 50 qəpiy, metro olacaq 40 qəpiy. Bax, biz uçuruma gedirik İlham Əliyev. Məhz sənin uğursuz siyasətin nəticəsində sən Azərbaycanda hər bir məmuru həbs eləməlisən. Çünki onlar Azərbaycan xalqının pullarını mənimsəyiblər, Azərbaycan xalqının balalarının haqqına giriblər və onlar həbs olunmalıdırlar. Və hünərin varsa
cəsarətin varsa, qeyrətin varsa, Nehriman Əliyeva da həbs olunmalıdır. Sənin evladların da həbs olunmalıdır. Sən də həbs olunmalısan. Çünki siz təpədən dırnağa kimi korrupsiyanın içindəsiniz. Sizsiz bu ölkədə haqsızlığı bərqərar edilən. Sizsiz məhkəmədə yalancı şahidlər çıxardan, günahsız insanları həbs elətdirən, Azərbaycanda bugünləri hər bir insan anlamalıdır ki, o uçuruma gelir. Sabah o evlad yox, bu rejime bir köle böldür. Necə istəyirsiniz mənim fikrimi başa düşün. Amma məni düz anlayın ki, biz Azərbaycanlıyıq. Və Azərbaycandan çıxan neft, qaz, qızıl bu xalqa məxsusdur. Bu xalqın haqqıdır. Və oradan bu xalqa pay düşməlidir. İlham Əliyev, indi otur fikirləş ki, bu ölkədə ən böyük korrupsiyoner kimdir? Ən böyük korrupsiyoner mən deyirəm ki, məhz sizsiniz və eləcə də sizin ətrafınız, sizin ailəniz həbs olunmaq birinci məmurlar, birinci də siz olmalısınız. Çünki bu xalqı siz bədalara sürgələdiniz. Məndən bu qədər, əziz Hüseyin TV izləyiciləri. İndi özünüz oturun, kimin doğru, kimin yanlış olduğunu özünüz fikirləşin. İlham Əliyevlə Azərbaycan yalnız uçuruma gedə bilər. İrəli bu xalq heç vaxt gedməyib, gedməyəcək də. Nə qədər yap rejimi bu ölkənin başındadır. Təşəkkür edirəm. Sizinlə mən siyasi bloger Orxan Ağayev.